Vətən müharibəsində cəsur və qorxmaz döyüşçülərimizin göstərdiyi qəhrəmanlıqlar haqqında çox danışılacaq. Onların keçdiyi şərəfli döyüş yolu gələcək nəsillər üçün əsl vətənpərvərlik məktəbi olacaq. Bu haq savaşımızda igidlik göstərərək qazi olan oğullarımızdan biri də Qubanın Zərdabi kəsəbə sakini Kənan Musayevdir. Dövlətlərin başladığı 3 gündən könüllü olaraq cəfəyə yollanan canan Cəbrayil Füzuli Adrud qəsəbəsinin düşməndən azad olunmasında əsl fədakarlıq göstərib. Şəh uğrunda gedən ən qızğın mübarizədə isə qolundan və ayağından yaralanıb. Buna baxmayaraq o silahını yerə qoymayıb. Bir gün yaralı vəziyyətdə düşmənlə savaşıb. Birinci istiqamətimiz Cəbray istiqamətində olub. Sonra Hadru istiqamətində gedmişik. Düşmənin bir çox canlı qüvvəsi məhv etdi so fizuli istiqamətində də döyüşlərimiz olur. Bəzi torpaqlarımızı almışıq orada da, orada da bayrağımızı sancmışıq. Axırın cəfədəki şimal istiqamətində olan da orada düşmənin artilleriyasının nəticəsində yaralanmışıq. Həmin ərazidə deməli yaralı olmamıza baxmayaraq, hə, düşməni orada məğlub etdik. Axşam saatlarına da isə biz bir gün yaralı qala-qala döyüşərək bir gündən sonra da ki, bizi Sağ olsunlar. Komandalarımız atdan dəstəy olaraq bizi təxliyə edib hərbi, yəni qospitallara göndərdilər. Hər zaman vətən torpaqlarını azad görməy arzusunda olan Kanan hələ aylar öncə müharibənin başladığını və bu döyüşlərdə iştirak edərək düşməni məğlub etdiyimizi yuxusunda görüb. Onun bu yuxusu 27 sentyabrda əks hücum əməliyyatlarımızın başlaması ilə tin olub. Cə bir yuxu görmüşəm. Ki müharibədə mən müharibəyə gedəcəm. Bu muharibədən sonra qonşular deyir, bir ayı qabağa deyir, bizə danışıb həyətdəki "Mən muharibəyə deyəm. Çox sağ olsun prezidentimiz İlham Əliyev. Hamısının qabağında baş əyirəm. Torpaqlarımız alanda. Deyir, əzizlən vətən yaxşı, gəyməyə kətan yaxşı. Qurbətdir, cənnət olsa, ölməyə vətən yaxşı. Vətən çox ya şirindir, torpaq şirindir. 1-ci Qarabağ müharibəsində könüllü olaraq iştirak etmək üçün müraciət edən kənanın qohumu Mirzəbəy Xeyrullayev deyir ki, onların yarımçıq qalan missiyasını indiki nəsil böyük qələbə ilə tamamladı. 91 idi, 17 yaşında olanda mən getdim könüllü Qarabağal. Onda götürmədilər ki, 17 yaşım var. Sonra 18 yaşım tamam olan kimi Başçılara getdim. O birinci gedəndə Frel Asif var idi. Ağdamda şəhəri də müharibə gedirdi. O götürmədi, cavansız, uşaqsız. Sonradan biz 93-də əskerliyə getdik, həqiqi xidmətə. Onda da çətin vaxtlar idi. Heç onda texnika yox, silah yox, çətin səli vaxtlar idi. Torpaqlarımız işğal altında qaldı. İndi fəxr duyuruq ki, belə əsgərlərimiz, belə soldatlarımız getdilər 44 gün ərzində müharibəni bitirdilər, torpaqlarımızda azdılar. Allah şəhidlərimizə rəhmət eləsin. Cənanın ən böyük arzularından biri Şuşaya bayraq sancmaq olub. Yaralanması səbəbindən bu arzusuna çata bilmədiyi üçün təəssüflənən qazimiz özü olmasa belə döyüş yoldaşlarının sayəsində üç rəngli şanlı bayrağımızın bu gün şühada və azad olunan digər rayonlarımızda dalğalanmasına görə çox qürurludur.